İnformasiya agentlikləri pandemiya dövründə xəbər istehsalı üçün süni intellektdən daha geniş istifadə edirlər. Jurnalistlərin bir çoxunun məsafədən işləməsi şəraitində bu texnologiyalar agentliklərin fəaliyyətindəki dinamikanı sabit saxlamaq və artırmağa imkan verir. Koronavirus pandemiyası zamanı informasiya agentliklərinin fəaliyyəti, xəbər istehsalında mövcud vəziyyət və perspektivlər Avropa Xəbər Agentlikləri Alyansının baş katibi Aleksandro Giboy'nun moderatorluğu ilə keçən növbəti onlayn seminarda müzakirə olunub. Təqdimatla çıxış edən Press Association Xəbər Agentliyinin prezidenti Clive Marshall hazırki vəziyyətdə əsas məqsədin xəbər istehsalının zəifləməməsinə çalışmaq, riskləri azaltmaq, yeni texnologiyalardan daha faydalı istifadə etmək olduğunu bildirib. Hazırda agentliklərin xəbərlərinə olan böyük tələbatı post-pandemiya dövründə də saxlamaq üçün mövcud imkanları itirməməyin önəmli olduğunu deyən Clive Marshall bildirib ki, qeyri-müəyyənliklərə baxmayaraq inkişaf və fəaliyyətin şaxələndirilməsi strategiyasına diqqət yetirmək lazımdır. Azərbaycanda pandemiya şəraitində Azərbaycan iş təcrübəsini bölüşən idarə heyətinin sədri, Asiya və Sakit Okean ölkələri xəbər agentlikləri təşkilatının vitse-prezidenti Aslan Aslanov qeyd edib ki, hazırki vəziyyətdə insanlar daha etibarlı informasiya mənbələrinə üst tutur və bu səbəbdən agentliklərə müraciətlərin sayı artır. Azərbaycan karantin rejiminə baxmayaraq informasiya istehsalında müsbət dinamikanı saxlayır. Əməkdaşlarımızın COVID-19 virusundan qorumağı prioritet hesab edirik. Vətəndaşları ilk növbədə COVID-19-a qarşı mübarizə tədbirləri, Prezident İlham Əliyevin rəhbərliyi və birinci vitse-prezident Mehriban Əliyevanın dəstəyi ilə dövlətin həyata keçirdiyi sosial-iqtisadi dəstək proqramları maraqlandırır. Biz də bu məsələlərlə bağlı xəbər, video, infografika, analitik materiallar hazırlayaraq yayırıq. Deyə bilərəm ki, bu dövr Azərtac və bütün agentliklər üçün də imkanların və resursların sınağı oldu, deyə Aslan Aslanov vurğulayıb. Görüşdə COVID-19 pandemiyasının informasiya mühitinə təsirləri, perspektivlər, mümkün böhran vəziyyətlərindən çıxış yolları ətrafında fikir mübadiləsi aparılıb. Qeyd edək ki, Avropa Xəbər Agentlikləri Alyansı 1956-cı ildə Strasburqda yaradılıb. Dünya informasiya siyasətinə mühüm təsir göstərən təşkilat öz sıralarında Avropanın 32 xəbər agentliyini birləşdirir. 2008-ci ildən EANA-nın üzvü olan Azərtac təşkilatın fəaliyyətində yaxından iştirak edir. Sevda Cəfərova, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.